Rusiya-Ukrayna müharibəsini yaxından izləyən dövlətlərdən biri də Amerika Birləşmiş Ştatlarıdır. Bu savaşda Ağevin Ukraynaya dəstək elədiyini bilirik, hətta rəsmi Kiyevə kifayət qədər ciddi yardımlar da edib. Məşhur Lend-Lease qərarı yəqin ki, yadınızdadır. Bu dəfədə Pentagon Ukrayna məsələsi üçün toplandı. Pentagon rəhbərinin iştiraki ilə Ukrayna üzrə təmas qrupunun video konfransda görüşüb baş tutdu. Necə deyirlər, başladılar müharibəni və mövcud vəziyyəti müzakirə etməyə. Hər şey yaxşı gedirdi, ancaq bir nüans oldu. Dövlət çox ciddi siyasi səhvə yol verdi. Dəstəklədiyini dediyi dövlətin bayrağını tərsinə baş aşağı asıblar. Məsələ ilə bağlı isə hələ ki heç bir rəsmi açıqlama gəlməyib. Yəni hələ üzr videoları da yayımlanmayıb.